Salam, hər vaxtınız xeyir olsun. Bugün 20 nəfərlik şokoladlı, çox dadlı piroq resepti bölüşürəm. Bunun üçün qaba 1 stəkan şəkər tozu, 4 ədəd yumurta əlavə edib bunları ağırana qədər qarışdırıram. Yumurta ilə şəkər tozunu ağırana qədər qarışdırdıqdan sonra üzərinə süd, duru yağ əlavə edib qarışdırıram. Videonun altına dəqiq ölçülərlə resepti yazacağım. Üzərinə 2 stəkan un, 2 xörək qaşığı kakao, 1 paket vanilin, 1 paket qabartma tozu əlavə edib onları da həll olana qədər qarışdırıram. Xəmir artıq hazırdır. Bişirəcəyim soba listinin hər tərəfini duru yağla yağlayıram. Soba listinin ölçüsü 30'un 30'adır. Xəmiri listə əlavə edirəm. Düzləşdirib öncədən isitdiyim 180 dərəcəli sobada 20-25 dəqiqə bişirirəm. Biskvit bişdi. Biskviti islatmaq üçün üzərinə süd əlavə edirəm. Biskviti qoyuram islansın, keçirəm krem hazırlamağa. Qazana 1 stəkan şəkər tozu, 6 xörək qaşığı un, 2 ədəd yumurta sarısı, 1 litr süd əlavə edirəm. Öncə un südlə həll olana qədər kənarda qarışdırıram. Daha sonra ocağın üzərində qatlana qədər bişirirəm. Əlimi dayandırmadan qarışdırıram ki, topalanmasın. Südlü krem artıq hazırdır. Qatlana qədər bişdi. Kremi də qaynar şəkildə piroqun üzərinə əlavə edirəm. Kremi piroğun her tarafına çekirəm. Kremin üzerinden banan dilimleri düzürəm. Piroğu bu şekilde hazırlayıp bir kenara koyuram. Keçirəm şokoladlı sos hazırlamağa. Qaba yarım stəkan şeker tozu, un, kakao, kereyağı, süd, su əlavə edirəm. Ocağın üzərinə yerləşdirib qatılana qədər bişirirəm. Şokoladlı sosu da qatılana qədər bişirdikdən sonra ocağın üzərindən götürürük, qaynayan kimi götürürük ki, çox qatılıb bərkiməsin. Şokoladlı sosu da isti şəkildə piroqun üzərinə əlavə edirik. İki saat soyuducuda gözlətdikdən sonra kəsib dilimlərə ayırıram. Üzərinə zövqə görə xırda doğranılmış qoz əlavə edirəm. Piroqun hazır şəklinə də baxa bilərsiniz. Tam 20 nəfərlik, bol şokoladlı, inanılmaz dadlı bir piroq alınır. Siz də hazırlayın. Çox doyumlu, bərəkətli bir piroqdur. Fikirlərinizi bölüşüb videonu bəyənərək kanalıma dəstək olsanız çox şad olaram. Yeni videolarda görüşənə dək sağ olun.